Salman'ın hafız günleri 3 yıl 6 ay hakim iş verdi. Hansı biz o kararla razı da ölüyüm. Ne bir sübut var, hiç bir sübut yoktu. Yani ki, ne narkotik satan var, ne alan var, ne çeken var, hiç bir anten məlumatlar, hiç ne bir şey yoktu. Hamısı böhtandı. Neyse, 3 yıl yarım yıl razı da ölüyüm de bu ittihamda. Vəsadətdən təmin olunmuyor. Vəkil neçilər vəsadət qaldırdı. Antem məlumatlarla əlaqədər, bunu başqa məlumatlarla, bu narkotiklarla əlaqədər. Şahidlərin biri deyir narkotik geran idi, biri deyir tiryək idi, biri deyir bir nəqətdə tutmuşuq, biri deyir yasamaldı qəbrisanlığı yanında tutmuşuq. Hansı ki bunu məsciddən tutublar, Hazırabad məsciddən tutublar, Əhya gecəsində, aprelin 9-unda. Onunla keçən gecə. Yani heç bir araşdırılmadı heçində. Özü zəng elədi. Polisdən 43-cü polis bölməsi özü zəng elədi ki, mənə gətirdilər bura məsciddən. Narkotikla ittiham edirlər. Ya heç bir istintaqdan düz gedib nə bir şey, nə məhkəmənin istintaqı nədir ki, əvvəlki istintaq, polis istintaqı. Heç biri düz gedib. Özü nə dedi məhkəmədə? Bu qərarın münasibəti necə oldu? Özü qərarın münasibəti ki, heç nə. Razı da öldü. Razı da öldü.